Yel çərşənbəsi yel oyanmış suyu, odu hərəkətə gətirir. Bu çərşənbədə icra olunan yel baba mərasimi öz kökü etibarilə qədim əcdadlarımızın yel tanrısına etiqadı ilə bağlıdır. Ay yel baba, yel baba, qurban olun, gəl baba, toxumumuz yerdə qaldı. Ay yel baba, yel baba, qurban olun, gəl baba. Yel çərşənbəsində adətən hava təmizlənir. Yel təzəcə çıxmış otları oyadaraq Novruzun gəlişi barədə xəbərdarlıq edir. Bu çərşənbə ilə bağlı illərin sınağından çıxaraq bugünümüzə qədər yaşamış və özünü doğrultmuş xalq hikmətləri, atalar sözləri var. Yel baba, xırmana gəlməmişdən qabaq, buğda və də götürməzdilər. Əl ilə tutmaq olmur, göz ilə görmək olmur. Açması çülək. Başına öpüm üzündən Mən nə dedim ki, üstüm mənim sözümdən Ölürəm aceyran, aceyran bala Yanıram aceyran, balam ey, balam ey, balam ey, balam ey, balam Ölürəm aceyran, aceyran bala Digər bölgələrimizdə olduğu kimi, Babək rayonunun kəndlərində də yel çərşənbəsi özünə məxsus tərzdə qeyd edilir. İnsanlar təbiətin qoynuna çıxaraq el havalarını səsləndirir, yallı gedir, şənlənirlər. Mifologiyamızda yelin özünə məxsus obrazı var. Bu obraz yel babanın xilaskarlıq missiyası ilə bağlıdır. Yel baba da yatmış torpağı silkələyir, oyadır, cana gətirir. Eyni zamanda xalqımızın mifik təfəkküründə yol göstərən bələdçi rolunda çıxış edir. Digər çərşənbələrdə olduğu kimi, yel çərşənbəsi günü də süfrələr açılar. Süfrəyə daha çox quru meyvə və dənli bitkilərdən hazırlanmış çərəzlər düzülər. Evlərdə südlü plov və ya yarmaşı bişirilər. Əsən yellər hər birimizə xoş əhval, gözəl və aydın günlər gətirsin. Çərşənbəniz mübarək!